1988-ci il 13 avqust. Dəvəçi qala altı. Çıraq qala. Bura qalxmamızın nəticəsində bu şeir yaranıb. Çıraq qala, qalaların ucası, uzaq keçmişlərdən gəlir sədası, kəsilməmiş heç vaxt qanı qadası, indi möhtac qalıb o da ocağa. Çıraq qala, qalaların mərdidir, onun dərdi, elimizin dərdidir, yanan oğul gecə gündüz sərdidir, zatın danan girər küncə bucağa. Çıraq qala, qalaların gözüdür, Koroğlumun, Babəkimin sözüdür, keçmişimin ocağıdır, közüdür, mətlər üçün çox çevrilmiş qucağa. Çıraq qala, qayaların qardaşı, bu ellərin, obaların sirdaşı, min kəsəyə üstün gələr hər daşı, düşman üçün dönər iti bıçağa. Çıraq qala, qalaların gözəli, söhbətimin həm sonu, həm əzəli, İsmixan da bu yerləri gəzəli, oxşamayır, deyim daha naçağa. Bravo. Bravo, bravo.